Milliyetçi Hərəkat Partiyasının sədri Dövlət Bahçeli tərəfindən hədiyə olaraq Şuşa şəhərində Üzeyir Hacıbəyli adına İncəsənət Məktəbinin inşa edilməsi təşəbbüsü Azərbaycan tərəfdən minnətdarlıqla qarşılanmışdı. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyası Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Azərtacı açıqlamasında deyib. Hikmət Hacıyev qeyd edib ki, Prezident İlham Əliyev mayın 27-sində Türkiyənin Milli Təhsil Nazirini qəbul edən zaman Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın Şuşaya gözlənilən səfəri çərçivəsində Türkiyə tərəfindən təklif edilmiş bir hədiyə kimi məktəbin təməl qoyma mərasiminin proqramda əksini tapdığını bildirmişdi. Mütəxəssislər səviyyəsində İncəsənət Məktəbi binasının memarlıq layihəsinin Şuşa şəhərinin özünə məxsus arxitekturu üslubuna uyğunlaşdırılması məqsədi ilə işçi müzakirələrinin aparılması təklif olunub. Bu xoşniyyətli təşəbbüsün məqbul görülməməsi əsla müzakirə mövzusu deyildi. Məsələnin mahiyyəti barəsində tam dolğun məruzə olunmamasının anlaşılmazlığa səbəb olduğu istisna edilməyə bilər. Əminik ki, qarşılıqlı anlaşma şəraitində texniki memarlıq xarakterli məsələlər işçi səviyyədə həll olunaraq Üzeyir Hacıbəyli adına Şuşa İncəsənət Məktəbinin tezliklə inşasına başlanılacaq deyə Prezidentin köməkçisi qeyd edib. Qeyd edək ki, Dövlət Bahçeli Twitter hesabında paylaşım edərək sözü gedən məktəbin layihəsinin Azərbaycan tərəfindən uyğun görülmədiyini, fərqli layihə hazırlandığını bildirmişdi. O, bunu anlayışla qarşıladığını qeyd etmişdi.